grubu. Gülümse. En büyük problem gemdir. Yani burada çok az gemi desteği var. Hatta burada devlet tarafından desteği olmalıydı ama təəssüf ki yoktu. Yalnız bizim kimi könüllüler, heyvanseverler, hatta iki hanım var. Minare Hanım ve Nigar Hanım, buradan her birine teşekkürler. Onlar esas sıkılacağı desteği verir ama bizim kimi könüllü komandalar, heyvanseverler de maddi, menevi desteği olmaya çalışır. Ama yem desteği çok azdı. Heyvanlar hatta bazen olur ki çok az yemden gıdalanırlar. Yay gəlir, bunların dərmanlanma işləri getməlidir. Yəni bit dərmanı, qurt dərmanı, hər biri. Dərmanla bağlı da problem var, çünki maddi olaraq çatdırılmaz buradakı sığınacaq insanları. Dərmanlar verilməlidir. Əlavə olaraq soyuqda bunların yuvaları yoxdur, yuva dəstəkləri lazımdır. Hər bir heyvansever ictimai aksiyaya qoşulanda o gözləntisi aşağı düşür. Çünki biz daha çox Türkiyə, Amerikan filmlərinə baxanda orada barınaq sistemi görürük. Bizdə o yoxdur. Daha çox belə kiçik yerlər qapalı olur, heyvanlar burada olur. Birincisi sanitariya yoxdur. Heyvanlar düzgün qidalanmırlar. Onların təmizliyi olmur. Yaşayacaqları yerlər yoxdur. Ona görə heyvanlar burada çətin pis şəraitdə yaşayırlar. Biz hər kəs istəyir ki, barınaqlar olsun, heyvanlar daha güzə şəraitdə yaşasın. Yəni bu haqqıdır bura. Tam səliqəli şəkildə yerlərin olmaması, istər-istəməz natəmizlik, yəni ətrafda o gələn qoxudan belə anlaya bilirsiniz ki, natəmizlik təbii ki var. Əsas belə deyim, əsas problem natəmizlik və yerlərin olmamasıdır. Ayşə,